Salam, hər vaxtınız xeyir. 9-cu sinif güvən qəbul sınağına baxaq. Deyir, bu 6 rəqəmli ədədinin 9-a bölünməsindən alınan qalığı tapın. Mən həmişə izahlarda deyirəm, yenə də xatırladım ki, hər hansı ədədə bölünməsindən alınan qalıqdan danışırsa, həmin ədədə bölünmə qaydasından istifadə edirsiniz. Həmin ədədə bölünmə qaydası deyirsə, verilən 9-a bölünmə qaydası nədir? Rəqəmlərinin cəmini toplayaram. Bərabər eləyər. Bu da toplasam 5, 9... 11, 20, 21 eləyər. 21-ə 9-dan böyük olduğuna görə 21-i 1-ə 9-a bölürəm. 2 dəfə düşəcək 18, qalığımız 3 qalacaq. Ona görə variant C variantı. Rəfdəki kitabları 5 ədəd artırdıqdan sonra 3, 3, 5, 5, 7, 7 qruplara ayırmaq olur. Deyir, 5 kitab 5 ədəd artırdıqdan sonra deyir, fikir verin. Yəni, onda bu elə bir ədəddir ki, həm 3-ə bölünür, həm 5-ə bölünür, həm 7-yə bölünür. Deməli, bu ədədlərə bölünən ədəd əkob taparam. Əkob 3, 5 və 7. Hamısına bölünən ədəd də 105 olur, düzdür mü? Amma deyir, 5 ədəd artırdıqdan sonra bunlara bölünüb. Artırmamışdan əvvəl 105-dən də 5 çıxaram. Cavab eləyər 100. B variantı. Daha sonra uzunluğu 32 olan AB parçası üzərində C nöqtəsi qeyd olunmuşdu. Deməli, AC və CB parçalarının orta nöqtələri. Bax, bu orta nöqtəni götürdüm. Buradan da bir dənə orta nöqtə götürürəm. AC-nin ortası olduğuna görə bura X qoysam, burada X olar. CB-nin ortası olduğuna görə, bura Y olduğuna görə, burada Y-dır. Bütün parçanı, yəni 2X üstə gəlinsin 2Y-ı sənə 32 verib. Hər tərəfi 2-yə bölsəm, X üstə gəl Y-ı sənə 16 verər. AC və CB parçalarının orta nöqtələri ilə X üstə gəlinsin Y-dır. Bu da eləyəcək 16. NA-mız 40-dır. Bunların kəsişməsi 12 olduqda A birləşsin B ən azı neçə ola bilər? Bu A çoxluğum olsun, bu B çoxluğum olsun. Bizə deyir ki, bunların kəsişməsində 12 dənə element var, amma A-da olan elementlər 40 dənədir. 12-sini yazmışamsa, 40-dan 12 çıxanda 28 dənə element burada var. Elə deyilmi? Mənə deyir ki, birləşməsində ən azı neçə element olar? Mən də bu B çoxluğunun, bax, B çoxluğunun bu digər hissəsini 0 götürərəm. Ən azı deyir axı, ən azı deyirsə deməli 0 götürərəm. Yəni yalnız B çoxluğunda 12 dənə element olar. Deyir, birləşmə deyəndə hamısını götürərəm. 28-in üzərinə 12 gələrəm, üzərinə də 0 gələrəm. Deməli 40 dənə elementim var. B variantı. Gəlirəm növbəti suala. Deyir ki, 10% duz olan 4 kilogram duzlu suya. O dəqiqə bu cümləni eşidən kimi mən neynirəm? 10% duz olan deyirsə, mən baxıram ki, 4 kilogram suda nə qədər duz var? Yəni, 4-ün 10%-ni taparam. 4-ü vurub ona, bölərəm 100-ə. Bu da eləyəcək 0,4. Suya neçə kilogram duz əlavə etmək lazımdır ki? Deyir, bu 0,4-də neçə kilogram duz əlavə etmək lazımdır ki, alınan məhlulun duzluq faizi 28 olsun. Bu 0,4-də bir dənə x əlavə etsəm, onda buna duz əlavə etsəm, ümumi məhlulum 4 deyil, ona da duz əlavə etmiş sayılara bax. Onda ümumi məhlulum olar 4 plus x. Düzdür mü? Yəqin ki, bu hissəsi aydındır. Vurulsun 100, bərabərdir deyil, 28%-li məhlul alınmalıdır. 28%-li məhlul alınmalıdırsa, 100-ü 0,4-də vuraram, 40, 100 x-a vuraram, 100 x. Çarpaz vursam, 28-i 4-də vuraram, 32, 3 yadda, 112, üzərinə gəlinsin 28 x. İndi buradan da x neçə alınır? Deməli, 100 dənə x-dan 28 x çıxanda 72 x eləyər. 112-dən də bunu çıxsam, neçə eləyir o da? O da 72 eləyir, elə deyilmi? Bəli, o da 72 eləyir, 1 eləyirmiş cavab. A variantı. Aşağıdakı ifadələrdən hansının qiyməti müsbətdir? Elə heç nə, baxan kimi bilirsən ki, A variantıdır. 2 dənə mənfi müsbət eləyər, 8 eləyər cavabı, müsbət eləyir. Uzunluğu 455 metr olan deməli, ip 7 ilə düz, 3-4 ilə tərs mütənasib hissələrə bölünmüşdür. Ən kiçiyi hansı hissədir? Deməli, 7 ilə düz mütənasib hissələrə bölünübsə, 7x yazıram. 3 və 4 ilə tərs mütənasib deyirsə, bu 3-də 1x olar. Bu da 4-də 1x. Uzunluğu da 455-dir. Bunları toplasam, bax bunların ikisini. Bu eləyər 12-də 7x. 7-nin üzərinə də gələrəm 12-də 7x-ə, 12-də 7x eləyər. Bərabər eləyəcək 455-ə. Bu da eləyəcək 12-ni 7-yə vuraram 84, 84-ün üstünə 7 gələrəm. Bu da eləyəcək 91x, bərabərdir 455. 455-i 91-ə bölərəm. Bu eləyəcək 5, 5-i 12-yə vuraram. X-im 60-dır. Bizə deyir ki, ən kiçik hissə neçə santimetrdir? Ən kiçik hissəni tap deyirsə, birinci ədədim 6-ni 7-yə vuraram. Eləyəcək 420. İkinci ədədim 60-ı 3-ə bölərəm. Bax, bundan danışıram. Eləyəcək 20. 60-ı 4-ə bölərəm 15. Ən kiçik hissə təbii ki 15 olduğuna görə variantı A variantı.
Gəlirəm modula. Modulda fikir verin. Çox tez-tez istifadə olunur şagirdlərin yaralı yeri olduğuna görə. Bax, A da mənfidir. Bu da mənfidir. Modulun iki mənfi olur. Ona görə qarşısına bir dənə mənfi atıb çıxardacağam. Atdım, çıxartdım. Yəni, yerlərini dəyişsən bir önəmi olmur. Bu məxrəci mən belə yazıram. B bu mənfi müsbət eləyəcək. Moduldan onu müsbət çıxartdım, qaldı A. Yəni, B minus A. A, B-dən kiçikdir. Məsələn, burada mənfi 3 götürür. Burada mənfi 2. Bax, B-ni mənfi 2 götürmüşəm. Minus mənfi 3. Bu eləyəcək müsbət. Yəni, bunu moduldan çıxardanda olduğu kimi çıxartmış sayılıram. Aydındırmı nə demək istədiyim? O da bərabər eləyəcək. 3. Bu mənfini də yazaram. B minus A yerlərini dəyişərəm. A minus B-ni. Bölərəm B minus A-ya. Bunu da yerini dəyişəndən sonra görürəm ki, bu eyni ədəddir. Eyni ədədə bölürəmsə, B minus A-nı B minus A-ya bölürəmsə, qalacaq elə özü. 3 üstə gəlinsin, 1 cavab eləyəcək. 4. 3-də 1-i dolu olan qaba 2 litr süd əlavə etdikdə qabın yarısı dolmuş olur. X litr olsun qabda. 3-də 1-i deyirsə, 3-də 1 x-in üzərinə 2 də əlavə eləsəm, qabın yarısı dolmuş olar. O da eləyər, x bölünsün 2. Və hər tərəfi 6-ya vuraram. 6-ya vursam hər tərəfi, 6-nı 3-ə bölərəm, 2x, 6-nı 2-yə vuraram, 12, 6-nı 2-yə vuraram, bölərəm, 3x eləyər. Buradan da x bərabərdir, təbii ki, 12 alınar, D variantı. 2-də 1-dən 3-də 1 çıxanda, təbii ki, 6-da 1 eləyir, bölünsün 12-də 1. O da eləyəcək, 12 çıxacaq yuxarı, 6 düşəcək aşağı, eləyəcək 2-yə variantı. Fəhlə bir maaşının 30%-ni ev kirayəsinə verir. Fəhlənin maaşı artdığı halda, evin kirayəsi eyni qalırmış. Fəhlə yeni maaşının 25%-ini ev kirayəsinin verdiyinə görə onun maaşı neçə faiz artmışdır? Onun maaşı neçə faiz artmışdır deyir. Baxaq görək. Deməli, fəhlə maaşının 30%-ini ev kirayəsinə verir. Fəhlənin maaşı olsun x. X-in 30%-ini ev kirayəsinə verdiyimə görə x-i vurub 30-a 100-ə bölsəm bu 0,13 kirayə olar. Bax, yazıram bura kirayə. Daha sonra deyir ki, fəhlə yeni maaşın, yox, fəhlənin maaşı artıb deyir. Fəhlənin maaşı artıbsa bir dənə x üstə gəl, y yazıram. Artdı bunun maaşı. İki təzə maaşı oldu artıb bu. Artdığı fəhlə yeni maaşın 25%-ini evin kirayəsinə verir. X üstə gəlinsin, y. Bunun yeni maaşı olur. 25% nə deməkdir? 4-dən 1 deməkdir. Elə deyil. 4-dən 1-də o da 0-dan %25 yaza bilərəm. Evin kirayəsinə verir deyir. Onun maaşı neçə faiz artmışdır? Verdiyinə görə onun maaşı neçə faiz artmışdır. Onda yazaram ki, mən, bax, bu x üstə gəlinsin, y vurulsun 0-dan %25, bərabər deyə yazaram, bu 0-dan 13 x-a. İndi işimiz gücümüz yoxdursa bunu həll etmək lazımdır. Baxaq görüm, hər tərəfi 100-ə vursam, x üstə gəlinsin, y vurulsun 25, bərabər də bunu 100-ə vursam, 30 x eləyər. Buradan x üstə gəl, y vurulsun, 5-ə bölsəm 5, bərabər də 6x qalar. 5x üstə gəlinsin, 5y-ın bərabər də 6x-a. Buradan da alınır ki, x-ın 5 dənə y-ı imiş. X-ın 5 dənə y-ıdır, deyir ki, ev kirayəsinə verdiyinə görə onun maaşı neçə faiz artmışdır? Onun maaşı neçə faiz artmışdır, o deməkdir ki, bax, buradan y-ı tapsam, x bölünsün 5 deyil. Bu da 100 idi. 100-ü də 5-ə bölündə neçə faiz artmış olur? 20 faiz. Vəsio, cavab Y variantı. Daha sonra gəlirəm 72 nömrəli suala. 72 nömrəli sualda bu hər zaman müsbətdir, mənfi də versəm. Müsbəti B-yə vurub, müsbət alıbsa deməli B-miz müsbətdir. Sonra gəlirəm bu ifadəyə. Bizə deyir ki, B üstü 7 vurulsun C-miz mənfidir. B-miz müsbətdir. Müsbəti C-yə vurub mənfi ədəd almışamsa, deməli C mənfi olmalıdır. C mənfidirsə, mənfini 3 dəfə öz-özünə vuranda mənfi olur bu. Mənfini A-ya vurub mənfi almışamsa, deməli A-mız müsbətdir. C-mizi də mənfi tapmışam. Deməli A müsbət, B müsbət, C-miz mənfi. Müsbət, müsbət və mənfi variant olaraq D variantını götürmüş oluruq. Sonra. Deməli, 73 nömrəli suala. Deyir, 30%-i 24 olan ədədi tapmaq lazımdır. Birinci faiz gəlirsə, ədədi vururam 100-ə, bölürəm faiz göstərən ədədə. O da 0-lar gedər, 24-ü bölərəm buna, edəcək 80. ABC üçbucağında J ağırlıq mərkəzi, BH hündürlüyün üzərində yerləşir. Ağırlıq mərkəzi medianların kəsişdiyi nöqtədir. Deməli, bu mediandır uşaqlar. Mediandırsa, onda bu nə yaxşı üstünə yazılıb. Bax, mediandırsa, bura 4-dür, sən burada 4-dür. Axı, tərəfi yarıya bölür. Ağırlıq mərkəzi deyəndə medianların kəsişmə nöqtəsi olur.
Və bu medianların kəsişmə nöqtəsidir. Eyni zamanda da bunu hündürlük göstərib. Medianla hündürlük o zaman üst-üstə düşür ki, bu bərabər yanlı üç bucaq olsun. Yəni yan tərəf 5-dirsə, burada 5-dir. İndi buranı tapdım. 5-in kvadratından bu 4-ün kvadratını çıxıb bütün bu medianı 3 tapmışam. Medianlar da 2-1 nisbətində bölünür. Yəni buradan bura 2x-dir, bura bir dənə x-dir. 3x-im bütün medianım 3-dirsə, x-im 1-dir. Onda 2-ni 1-ə vuraram, BG məsafəsini istəyər, cavab 2. Un, yağ və şəkər müvafiq olaraq 2x, 3x və 5x nisbətində qarışdırılaraq 20 kiloqram alınıb. 10x-im 20-dirsə, 20-ni 10-a bölərəm, x-im 2-dir. Yağ neçə kiloqramdır deyir. Yağımız da bax ikinci gəlir, yəni 3x-dir. 3-ü vuraram 2-yə, 6 eləyər. Daha sonra gəlirəm əboblu bir suala. Əbob 135 ilə 180-ni tapmaq lazımdır. O da bərabərdir. 135 hansı ədədə bölünür? Bunlar hər ikisi, 2, gəlin belə eləyik. 135-dən sadə vuruqlarına da ayırıb tapa bilərəm. Gəlin, yaxşı sadə vuruqlarına ayırım. Mən ortaq məxrac 5-i çıxarıb tapacaqdım. 135-i 5-ə bölsəm, 2 eləyər 27. 27-ni 3-ə bölərəm, eləyər 9. 9-u 3-ə bölərəm, 3, 3, 1. 180-i bölərəm 2-yə, eləyər 90. 90-ı bölərəm 2-yə, eləyər 45. 45-i bölərəm 3-yə, 15. 15-i 3-yə, 5, 5, 1. Əbob deyəndə, hər ikisində ortaq olanı götürürdük. Baxın, hər ikisində olan nə olacaq bunların? Bu 3-dən var. Bir dənə 3-ü götürdüm. Sonra gəlirəm bu 3-dən var. Bir dənə 3-ü götürdüm. Sonra da bu 5-dən olduğuna görə bir dənə 5-ü götürdüm. Deməli, bu ifadənin əbobu oldu 9 vurulsun. Deməli, gəlirik növbəti suala. Dil sinifdə gəncə gəzintisində 13, masallı gəzintisində 8, heç birində olmayan 5 nəfər var. Həm gəncə, həm masallı gəzintisində olan 3 nəfər olarsa, gəzintə neçə nəfər var? Yenə bir dənə Euler-Wenk çəkək, bura gəncə gəzintisi olsun, bura masallı. Gəncə gəzintisində 13 nəfər var, masallı gəzintisində olan isə 8 nəfər var. Və heç birində olmayan 3 nəfər, 5 nəfər var. Masallı və gəncədə olan 3 nəfərdir. 3 nəfər hər ikisində gedir. Onda 3-ü burada yazmışamsa, 13-dən 3-ü çıxıb buranı 10 yazaram. 8-dən 3-ü çıxıb buranı 5 yazaram. Ümumi gəzinti şagirdlərin sayını soruşur. Onda yazaram 10 üstə gəlinsin 3, üstə gəlinsin 5, üzərinə gəlinsin bu 5. Ümumiyyə də eləyəcək 23 dənə uşaq. Uyğun tərəfləri paralel olan bucaqların fərqi 120-dir. Yəni x minus y-ın bucaqların fərqi. Uyğun tərəfləri paralel olan bucaqlar ya bir-birinə bərabər idi, ya da cəmləri 180 dərəcəyə bərabərdir. Bizə də deyir ki, bucaqların fərqi 120 dərəcədir. Deməli, bunların cəmi də 180 dərəcəyə bərabərdir. Onda yazaram x üstə gəlinsin y-ın bərabərdir 180 dərəcəyə. Bunları tərəf-tərəfə toplasam, 2x bərabərdir 300 eləyər. 300-ü də bölərəm 2-yə, x-im 150 dərəcə eləyər. X-im 150 dərəcə eləyirsə, y-ımı da taparam ki, 180-dən 150 çıxaram 30 dərəcə. İndi x-la y-ı tapmışam, görün məndən nə istəyir. Deyir ki, bu bucaqlardan böyüyünü 12% azaltsaq, böyüyümüz 150-dir. 150-ni 12% azaltmaq, 100-dən 12 çıxaram. Və yaxud da ki, 150-nin 12%-ni taparam, bölərəm 100-ə. Və yaxud da ki, 150-nin 12%-ni tapmaq o deməkdir ki, 152-nin 100-dən 12 çıxarım, 88%-ni tapmaq deməkdir. Bunu sıxından bu gedər. 5-i ixtisar getsə, bunlar burada 2 qalar, burada 3 qalar. 12-ni 2-yə bölərəm, 6, 18. 150-ni 12% azaltmaq, 150-dən çıxdım 18-i, o da elədi 132 oldu. Deyir ki, iki müxtəlif olmaqla uyğun tərəflərin paralellik şərti qoyulsun. Kiçiyin dil neçə faiz artırmaq lazımdır? Kiçiyin neçə faiz artırmaq lazımdırsa, mən də neynirəm? İndi baxıram, bu 132-dir, digərinə tapsam 180-dən 132-ni çıxsam, eləyəcək 48. 48 olur. Bu kiçiyim, əvvəlki kiçik bucağım neçə faiz idi? Neçə idi? 30 dərəcə idi. İndiki neçədir? 48. Deməli, 18 dərəcə artıb da, bu elə deyil. Dil neçə faiz artırmaq lazımdır? Yəni, bu 18 dərəcə neçə faiz idi demək istəyir, onu da buradan yazaram. 18-i bölərəm 30-a, vuraram 100-ə. O da neçə eləyəcək? Bunlar gedəcək 60. Cavab eləyəcək 60%. Daha sonra gedirəm 79 nömrəli suala. Hamısını 60-a gətirmək üçün bunu 4-ə vuraram. Bunu da ki, 10-a vuraram. 4-ə 15-ə vursam eləyər 60-da 4. Bu eləyəcək 60-da x. Bu da eləyəcək 60-da 10. Neçə fərqli qiymət ala bilər? 4-lə 10 arasında ala bilər x, 5, 6, 7, 8, 9, İfşi yox, bunları ala bilər. 1, 2, 3, 4, 5 dənə.
deyim. Standart şəklində yazılışının qiymətli hissəsini tapmaq lazımdır. Ədədin standart şəklində yazılışında onun tam hissəsi 1 ilə 10 arasında olmalıdır. Bizdə 25 tamdır. Bunu 2.5 eləməliyəm. Onda virgül bir vahid gələr bir tərəfə. Eləyər 10 üstü 4 bu virgül atdığıma görə. Bunun qiymətli hissəsi də 2.5-dir. Tərəfləri 4 və 7 olan üçbucağın 3-cü tərəfi neçə fərqli qiymət ala bilər? Bura 4-dür, bura 7-dirsə, 3-cü tərəfimiz x, 7-nin üstünə 4, 11-dən kiçik, 7-dən 4 çıxanda 3-dən böyük. 4, 5, 6, 7, 8, 9, 10. Neçə rəngli deməli 82 nömrəli suala baxaq. Ümumiyyətlə natural bölən sayı hər dəfə maraqlı suallarla düşür sınaqlara. Çalışın, hamısını işləyəsiniz. Birinci mən x ədədini tapmalıyam. 18 bölünsün 0.1, vurulsun 1-i 1-ə bölmək, 10-a vurmaq deməkdir. Eləyəcək 10. Vurulsun 101 bölünsün 2-dən 5-də 1 çıxanda bu da eləyəcək 5-də 9. Vurulsun 3 üstəyin. Diqqətli olaq. 18 bölünsün, 0.1-in üzərinə 10 gəlsəm 10.1 eləyir. Vurulsun 101, bu 5 çıxacaq surətə 9 düşəcək aşağı. Vurulsun 3 üstəyin. Bərabərdir. Bunu buna bölsəm 10 qalar. 18-i 9-a bölsəm 2 eləyər. Bu da 2-ni 10-a vuraram. 20, 20-ni 5-ə vuraram 100 eləyər. Vurulsun 3 üstəyin. Natural böləndən danışırsa, buradakı ədədlər sadə ədədlər olmalıdır. 100-ü 10-un kvadratı kimi yaza bilərəm. Qoy yazım. Vurulsun 3 üstəyin. Onda 2 vurulsun 5 yazaram. Üzərində də bu 2. Vurulsun 3 üstəyin. Bu ədədin natural bölənlərinin sayından danışıbsa, natural bölən 2-nin üzərinə 1 gəlirdim, qüvvətin üzərinə 1. 5-in qüvvətinin üzərinə 1 gəlirdim, bir də n-in qüvvətinin üzərinə, n-in üzərinə 1 gəlirdim. 45 almışam. Bu 9 eləyər. 45-i 9-a bölərəm. Eləyər 5. 5-dən də 1 çıxanda n 4 eləyər. Deyir, x ədədindən kiçik x ilə qarşılıqlı sadə olan ədədlərin sayını tapmaq lazımdır. Onda mənim x ədədim n-in yerində 4 götürsəm burada 2 üstü 2, 5 üstü 2, vurulsun 3 üstü 4 olar. X-dan kiçik x ilə qarşılıqlı sadə olan ədədlərin sayını tap deyirsə düstur necə idi? 1 vurulsun, 1 çıxılsın. Bu 2-nin tərsini yazırdıq, 2-də 1. 1 çıxılsın, bu 5-in tərsini yazırdıq, 5-də 1. 1 vurulsun, 3-ün tərsini yazırdım, 3-də 1. Bu da eləyər 2 üstü 2, vurulsun 5 üstü 2, vurulsun 3 üstü 4. 1-dən 2-də 1 çıxanda 2-də 1, 1-dən 5-də 1 çıxanda 5-də 4, o birisi də 3-də 2 eləyir deyəsən. 4-ü 2-yə bölsəm 2 qalar. 25-i 5-ə bölsəm 5 qalar. 3 üstü 4-ü 3-ə bölsəm 27 qalar. 27-ni də vuraram 2-yə. Bu eləyər 270, vurulsun 2. 1-də 1-də. Ha, 3 üstü eyni. 3 üstü eyni yazdım da, düzdür mü? Bir də fiş yox. 270-i də 2-yə vursam, səhv hesablamamışamsa, 540 eləyir. Bir dənə də baxaq. Bəli, 3 üstü 4, 3 üstü 3, 27, 27-nin də 2-yə vurunum, 540. Deməli, sonra gəlirəm növbəti suala. Bu eləyəcək 3-də 2 hissəsi bu olan ədədi tap deyirsəm, təbii ki, mən yazaram ki, 3-ün üstünə 5-də 1 gələrəm, 3.5-də 1 yazaram. Daha sonra isə bölünsün, ortaq məxrəc bunlara yazaram 35, 35-i 7-yə bölərəm, 5, 5 dəfə 3, 15, 35-i 5-ə bölərəm, 7, 7-ni 2-yə vuraram, 14, üstə gəlinsin 1 də var burada. O da bərabər olar. 5-də 16 yazaram, bölünsün, düzgün olmayan kəsə çevirərəm, 35-də 1-in üzərinə 1 gəlsəm, 35-də 36 eləyər. O da bərabərdir. 5-də 16 vurulsun 36-da 35 tərsinə çevirərəm. Bunu buna bölsəm 7. 4-də ixtisar getsə bura 9 qalar, burada da 4 qalar. Qalacaq 28 bölünsün 9. 3-dəki hissəsi bu olan ədədi tap deyirsə, məsəl üçün, baxın, 3-dəki hissəsi 18 olan ədədi tap deyəndə 18-i bölürdüm də 3-dəkiyə, elə deyil. Deməli, belə çıxır ki, 9-da 28 ədədini böləcəyəm 3-dəkiyə. O da eləyəcək 9-da 28 vurulsun 2-də 3. Bərabər olar. 28-i 2-yə bölərəm 14, 9-u 3-ə bölərəm 3 qalar. Cavab eləyəcək 14 bölünsün 3. Əgər bunu da çevirmək lazımdırsa, 4 tam 3-dəki olar cavab. Əgər hesablama səhv etməmişəmsə. Deməli, daha sonra gəlirəm 84 nömrəli suala. 84 nömrəli sualda bizə deyilir ki, bölən 14-dür. Bölən 14 verilib. Qismət 28, qalıq da 8. Deyir ki, qismət bölünəndən neçə faiz çoxdur? Qismət bölünəndən neçə faiz çoxdur deyirsəm, mən əvvəlcə bölünənin düsturunu yazıram. Fikir verin. Bölünənə bir dənə x desəm, bölərəm 14-ə. Bərabər eləyərəm 28, qalıq da 8.
Elə deyilmi? Onda buradan x-i tapsam, 28-i vuraram 14-ə, üzərinə gələrəm 8-i. Bu da eləyəcək 28-i vursam 14-ə. 8 dəfə 4, 32. 3 yadda, 11, 8, 2. Bu da eləyəcək, üzərinə 8 də gəlsəm 400, düzdür mü? Deyir ki, qismət bölünəndən neçə faiz artıqdır? Qismətim bölünəndən neçə faiz artıqdır? Bölünənim 400-100 faiz sayılır. Mənim qismətim isə 28-dir. 28 də x faiz eləyər. Təbii ki, buradan da x-i tapanda 28-i vuraram 100-ə, bölərəm 400-ə. Bu da eləyər 7 faiz. Deyir, qismət bölünəndən neçə faiz azdır? Bu 7 faizdir. O, bu sırada 100 faiz idi. Deyir, neçə faiz azdır? 93 faiz az olacaq. Cavab. Sonra gəlirəm 85 nömrəli sual. Perimetri 26 olan 3 bucağın 3-4-6 nisbətindədir tərəfləri. Bura 3x-dir, bura 4x-dir, bura da 6x-dir. Toplasam bunları 13x-im 26-dirsa, x-im 2 eləyər. Deyir, bu 3 bucağın böyük tərəfinə çəkilmiş medianın uzunluğunu tapmaq lazımdır. 3-ü 2-yə vuraram. Yəni 3 bucaq çəkilmiş medianı sizə. 6x-i 2 tapmışam. Bura 8 eləyər, bura da 12 eləyər. Böyük tərəfinə çəkilən median budur, 12-yə çəkilmiş median. Median 12-yə çəkilibsə, demişdim, median hansı tərəfə çəkilibsə, həmin tərəfin kvadratını çıxmaq lazım idi. Digər 2 vurulsun 6-nın kvadratı, 2 vurulsun 8-in kvadratı, çıxılsın hansı tərəfə çəkilibsə onun kvadratına. O da bərabər eləyər. 2-də 1, 72 üzərinə gəlinsin 128, çıxılsın 144. Bərabər eləyəcək. 72-nin üstünə 128 gəlib 144 çıxsam 56, hə? Bu da eləyəcək 2-də 1, kökün altında 56. 56-nı da 14 vurulsun 4 kimi yazsam. 4-dən 2 çıxıb qarşıdakı 2-yə vurulsa, kökün altında qalacaq 14. Bunlar gedər, cavab qalar kökün altında 14. Bu da mənim yekun cavabım olar. Bu qədər. Növbəti dərslərdə görüşmək ümidi ilə. Özünüzə yaxşı baxın.